Tanrının, tarixin elə hikmətləri var ki, onların dərk olunması son dərəcə çətindir. Tale sanki hər nəslə ən azı bir nəfər qismət edir ki, çox güclü yaddaş olur. O nəslin, o şəcərənin bütün əhvalatlarını o insan yaşadır və sanki tarix, tale onu həvalə edir ki, bir ötürücü olsun. O yaddaşındakıları o nəslin başqa nümayəndələrinə də, sabaha da ötürsün. Və millətin də tarixində, taleyində həmişə bu cür seçkin insanlar olur. Şirməmməd Hüseynov ömrün ixtiyar bir yaşına gəlib çatıb, qaynar həvəslə, güclə, enerji ilə doludur. Əhli qələmlidir, düşüncəsi yeni-yeni bəhrələr verməkdədir. Bu təsadüf deyil, bu millətin ruhunun diktəsidir, millətin ruhunun hökmüdür. Mən inanıram ki, Salman Mümtaz yaşasaydı, Vəli Xuluflunun yolu, Hənəfi Zeynallının yolu yarımçı qırılmasaydı, onlar da 80 il, 90 il bəlkə daha çox yaşayardılar. Çünki onlara da millətin ruhu, millətin ruhunun daşıyıcısı, taleyinin, tarixinin daşıyıcısı olmağı həval eləmişdi. Mən Şirməmməd Hüseynovu arxada qalan 10 illərin içərisindəki Qulam Məmmətli ilə müqayisə edə bilirəm. Qulam Məmmətli də bu cür tarixi, millətin ruhunun, keçmişinin vacib özəlliklərini özündə daşıyan bir insanıdı. Şirməmməd Hüseynov kimi insanlar ocaqçıdır, millətin ocaqçısı. Onlar içərilərindəki həvəslə, çalışmaq gücü ilə ömürləri boyu səy edirlər ki, millətin yanan ocağı sönməsin. Çalışırlar ki, bu ocağın işığı, bu ocağın istisi sabahın Azərbaycanlılarına, millətin uzaq gələcəklərinə də çatsın. Tarix boyu belə olub. Hər xalqda, ən müxtəlif dövrlərdə. İnsanlar bir neçə qismə ayrılıblar. Elə insanlar olub ki, zəhmət çəkiblər, əməklərinin müqabilində mənfəət də görüblər, fayda da görüblər. Amma elə insanlar da olub ki, ən müxtəlif dövrlərdə və ən müxtəlif xalqlarda müftəxor olublar. Amma üçüncü bir qisim insanlar da olub, düzdür, az olublar. Amma hər xalqın taleyində belə insanlar mütləq olublar. Onlar zəhmət çəkiblər, fədakar əməklər sərf ediblər, millət yolunda, xalq yolunda, yurdun yüksəlişi yolunda və çəkdikləri əməklərin, zəhmətlərin müqabilində heç bir mükafat ummayıblar. 1873-cü ilin iyununda Şirməmməd Hüseynovun babası Həsən bəy Zərdabi Mirzə Fətəlixonova məktub yazırdı. Ürəyinin sirlərini, ürəyinin əsas mətləblərini açırdı və ona nəsihət verirdi. Ona və ondan sonra gələn bütün övladlarına nəsihət verirdi. Yazırdı ki, xalqa məhəbbətdən, avam, cahil xalqın maariflənməsindən söhbət gedərkən, əməklər sərf edib, sağol eşitməmək əbəsdir. Çünki özünü bu yola həsr eləyənlər, xalqa məhəbbətdən danışanlar, xalqın maariflənməsi yolunda əməklər sərf eləyənlər mükafatı öz-özündə tapır, öz vicdanını təmizləyir. Şirməmməd Hüseynov ömrü boyu bu nəsihətə əməl edib. Əlbəttə ki, bu sözləri Şirməmməd Hüseynov çox-çox sonralar oxuyub, artıq faydalarını verməyə davam etdiyi zamanlar içərisində, bəlkə yaşı 60-70-i keçəndən sonra. Amma ilk gəncliyindən bu yolun yolcusu olub. Millət yolunda, xalq yolunda, Azərbaycan yolunda çalışıb, savadlı, ağıllı nəslin yetişdirilməsi üçün zəhmətlər çəkib, dəyərli kitablar yazıb, elmi araşdırmalar aparıb, xalqın dünəndə qalan sərvətlərini sabaha çatdırmaq üçün zəhmətlər sərf eləyib və mükafat filan da ummayıb. Mükafatı həmişə öz-özündə tapıb və mükafatı da əsas əməyinin müqabilində qazandığı ən böyük təltif də ondan ibarət olub ki, o vicdanını təmizləyib. Və bugün Şirməmməd Hüseynov, bizim böyük alimimiz, böyük ziyalımız, pak vicdanın Azərbaycan gerçəkliyindəki ən üstün təmsilçilərindən biridir. Şirməmməd Hüseynovu bir insan kimi, bir şəxsiyyət kimi səciyyələndirən əsas keyfiyyətlərdən biri ondan ibarətdir ki, ömrü boyu o son dərəcə prinsipial olub. Maestro Niyazini Azərbaycan yaxşı tanıyır. Maestro Niyazi böyük şəxsiyyət idi, böyük ziyalı idi, böyük musiqiçi idi. Həm də ötkən bir insandı və çox sevirdi ki, onun sözünə riayət eləsinlər. Onun sözünü yerə salanda adətən son dərəcə əsəbləşərdi. Və günlərin birində o bir xahişlə Şirməmməd müəllimə müraciət edir. Kimsə qonşularından, dostlarından hansısa Niyazidən xahiş edir ki, Şirməmməd müəllim bizim uşaqdan imtihan götürəcək. Ona deyirən ki, güzəşt eləsin uşağa, çünki biraz sərt müəllimdir. Və Niyazi də müraciət edir ki, Şirməmməd müəllimə ki, uşağa kömək elə imtihanda. Və Şirməmməd müəllim də sonralar özü mənə etiraf elədi ki, bəlkə o vaxt cavan idim, çox belə maksimalist idim, biraz sərt cavab verdim, peşman oldum o cür sərt cavab verməyimə görə. Amma ən qəribəsi odur ki, o cavaba görə Niyazi
sözünün yerə düşməsinə görə əslində çox əsəbləşməli olan Niyazi qətiyyən əsəbləşməmişdi və zaman ötdükcə də həmişə onu bir nümunə olaraq, ibrət olaraq söyləyirdi ki, Azərbaycanın bu cür prinsipial insanları, bu cür prinsipial müəllimləri çox olarsa, bizim maarifimiz yeni-yeni zirvələrə çatır. Şirməmməd müəllim qayıdır ki, mənim bir kamançaçı tanışım var, onu orkestra götürün də işə. Və ayrılırlar. Maestro heç nə demir, Şirməmməd heç nə demir və bundan da söhbət bitir. Düşünürəm ki, prinsipiallıq, öz peşəsinə sadiqlik, müəllimsənsə, gərək müəllim kimi şagirdini, tələbəni, yetirməni sevəsən, ona ürəyini verəsən, biliyini verəsən, güzəşdə getməyəsən. Güzəşdə getməyəsən o yerdə ki, onun sənin güzəşdin səbəb ola bilər ki, birer biliyi azalsın, biraz savadında hardasa axsasın. Heç vaxt güzəşdə getməyib, öz prinsiplərində, əqidəsində, məsləkində daim ardıcıl olub. Məsləkində, əqidəsində, prinsiplərində, yolunda ardıcıl olduğuna görə Şirməmməd Hüseynov bugün bu ucalığa yüksələ bilib. Şirməmməd Hüseynov ucalığına. Mən Üzeyir Hacıbəylini görməmişəm. Mən Əbdürrəhim bəy Haqverdiyevi də görməmişəm, Müslüm Ağamayevi də görməmişəm. O dövrün çox böyük ziyalıları olub ki, Azərbaycanın bugünkü Azərbaycan olması yolunda onların sonsuz əməkləri var, onların heç birini görməmişəm. Amma hərdən-hərdən mənə elə gəlir ki, onların hər biri ilə aylarla, günlərlə üz-üzə olmuşam, ünsiyyətdə olmuşam, təmasda olmuşam, onların səslərini eşitmişəm. Bunun səbəbkarı insanlardır, körpə olan insanlar. Məsələn, Maestro Niyazi, Şəmsi Vədəlibəyli, Bəhram Mansurov, digər başqa insanlar ki, onların müasir olmuşdular, onlarla oturub durmuşdular, mənə elə munis xatirələrini söyləyirdilər ki, mənə elə gəlirdi ki, o insanlardan çağdaş olmuşam, onlardan bir zamanın içərisində yaşamışam. Və Şirməmməd Hüseynov Üzeyir Hacıbəylini bugün Azərbaycana yenidən qaytarır. Məmmədəmin Rəsulzadəni bugün Azərbaycana yenidən qaytarır. Digər bizim böyük insanlar ki, onlar Azərbaycan istiqlalını vuruqlar, Azərbaycanın müasir zövqünü qruplar, Azərbaycanın müasir mədəniyyətini, düşüncəsini şəkilləndiriblər. Onları bizə qaytarır. Onların əsərləri o dövrün mətbuatında nəşr olunub, o çağın insanları onları oxuyublar, həvəsə gəliblər, cuşə gəliblər, yeni yaradıcılıq ruhu alıblar və sabahın quruculuğu yolunda çalışıblar. Şirməmməd müəllim o insanların yaratdığı əsərləri bugünə çatdırır. Yalnız asar-ı ətiqə, keçmişin yadigarı kimi çatdırmır. Çünki Şirməmməd Hüseynov bir alim bəsirətliyi ilə çox dəqiqliklə anlayır ki, o əsərlərin içərisində yalnız keçmiş yox, bugün var, sabah var. Sabah üçün vacib impulslar var. O impulsları sabaha ötürmək lazımdır. Və bu da millətin ruhunun Şirməmməd Hüseynova həvalə etdiyi ən ali vəzifələrdən biridir. Başqaları da bu işi görə bilər əlbəttə ki. Bizim mətinşünaslar var, götürərlər ayrı-ayrı qəzetləri. Məmmədəmin Rəsulzadənin vaxtı ilə etdiyi çıxışları, ayrı-ayrı mətinləri hazırlayarlar, nəşr elətdirərlər. Amma heç kəs bunu Şirməmməd Hüseynov kimi edə bilməz. Bunun arxasında çox ümidə bir səbəb var. Çünki Şirməmməd Hüseynovun içərisində böyük bir eşq var. O, bu insanlarla bağlı gördüyü işlərin hamısını millətinə və həmin böyük şəxsiyyətlərə sonsuz məhəbbətlə yerinə yetirir. Və mən arzu edirəm ki, həmin sönməz eşq hələ çox illər boyu Şirməmməd Hüseynovun içərisində var olsun.